Dövlət Sərhəd Xidmətinə məxsus hərbi helikopteri Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda qəza uğramasından birini ötür. Qəza nəticəsində şəhid olanlar ailələri, doğmaları, yaxınları tərəfindən ziyarət olunur. Şəhidləri ziyarətə gələnlər arasında anaların göz yaşı, ataların məğrur davranışı əslində faciənin acısını ortaya qoyurdu. Ən təsirli məqam isə uşaqlardı. Onların sakit tərzdə və içdən ağrınmasını izləmək də ağır idi. Qəzada şəhid olanları ziyarətə gələnlər arasında ailə üzvləri yaxınlarıyla yanaşı müxtəlif qurumların rəsmlərində iştirak edirdi. Dövlət Sərhəd Xidməti rəisinin birinci müavini, baş qərargah rəisi general-leytenant Rəşad Sadıqov şəhidlərin məzarları üzərinə güldəstələri qoyaraq ailə üzvləri və yaxınlarına başsağlığı verdi. Şəhid leytenant Abdullah Süleymanovun anası Samirə Zamanova baş verən qəzanın təsirindən hələ də çıxa bilmədiyini deyərək oğlu ilə bağlı xatirələrini dilə gətirdi. Qonşum mənə zəng elədi ki, vertolyot qəzaya düşüb, deyəsən Abdullah gəlindi. Heç bu günə qədər də heç özümə yaxın bıraxmadım bu hadisəni, bıraxmıram, bıraxa bilmirəm. Nə deyim, heç nə deyəmirəm. Hər şeyim bitdi, mən məhv oldum, getdim. Mən Abdullah dünyamı bir rəng elədi, o da qaranlıq oldu. Şəhid mayor Elmir Həsənovun atası oğlunun hər zaman bir amala xidmət etdiyini söylədi. Onun üçün yaran, amalı o idi də vətən yolunda. Nə deyirdin? Deyirdi vətən sağ olsun. Çox mehriban uşaq idi, məktəbdə əlaçı olub, bütün müəllim heyəti hamısı həmişə onun haqqında. Elə indisində də danışır ki, Elmir Həsənov çox gözəl uşaq idi. MTN Akademiyasına qəbul oldu, öz istəyi ilə, arzusu ilə, sonra aviasiya sənədlərini verdi, ora qəbul oldu, oranda yüksək qiymətlərlə başa vurdu. Yeri gəlmişkən, bu cür qəzalar ölkəmiz üçün spesifik olmasa da, dünyanın bir çox ölkələrində helikopter qəzaları qaçılmazdır. Ələxsus aviaqəzaların əksəriyyəti ya texniki nasazlıq, ya da kəskin hava şəraiti ilə əlaqələndirilir. Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Qaraheybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən küləkli hava şəraiti səbəbindən qəzaya uğrayıb. Qəza nəticəsində 14 nəfər şəhid olub, 2 nəfər isə yaralanıb. Bütün bunların fonunda bir missiya var, vətənə xidmət etmək. Həm də göyləri fəth edən bu oğulların məzarı üzərində bugün üç rəngli bayrağımız dalğalanır. Ruhunuz şad olsun.